Konkret olarak Qafqaz Müslümanları İdarəsinin gördüğü heç bir iş yoxdur. Gördüyü iş tamamıyla bu günlərim həqiqətən molla anlayışı ilə İranın təqdim elədiyi din anlayışını gətirib bizə təqdim eləməkdən ibarətdir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə tanınmış ilahiyyatçı Elşad Mirdir. Elşad bəy, xoş gördük sizi. Təşəkkür edirəm, çox sağ olun Şamı bəy. Mən təşəkkür edirəm. Elşad bəy, bilirsiniz ki, bir müddət öncə İranın ali dini lideri Seyid Əli Xamneyinin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın ofisi bağlandı və o öz ölkəsinə qayıtdı. Bundan sonra isə artıq bu günlərdə dindarların saxlanılması, onların həbs olunması barədə mediada məlumatlar yayılır. Bilirsiniz ki, bu yöndə fəaliyyəti DTX aparır. DTX-nin bu fəaliyyətini necə dəyərləndirirsiniz? Həbs olunan və yaxud saxlanılan adamlar ölkəmiz üçün təhlükəlidirlər. Təşəkkür edirəm belə bir fürsət verdiyinizə görə. Mən sadəcə bir məsələni qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, birinci növbədə rəsmi olaraq İranın dini liderinin Azərbaycandakı nümayəndəliyinin bağlanmasına dair heç bir məlumat yoxdur. Bu sadəcə olaraq müəyyən məsələ ilə bağlı olaraq və yaxud da pandemiya ilə əlaqəli olaraq təbii ki, hər birimiz başa düşürük nəyə görə. Faktiki olaraq həmin o nümayəndəliyin Hüseyniyyə olaraq adlandırılan ibadət yerini müvəqqəti olaraq bağlanmasından söhbət gedir. Çünki bu günlərim özümüz də bilirik ki, dini liderin bir nəfəri deyil, başqa bir şəxs də təmsil edə bilər. Burada da elə bir problemli bir məsələ deyil və bu günlərimdə həmin o insanların harasa çəkilməsi və yaxud da getməsi bu bir qəhrəmanlıq deyil. Faktiki olaraq bu məsələ ilə bağlı hansı düzgün addımları ata biləcəyimizi nəzərə almalıyıq. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi isə Dövlət Təhlükəsizlik Xidmətinin saxladığı müəyyən şəxslərlə bağlı olan deyə bilərəm ki, bəli, Dövlət Təhlükəsizlik Xidməti bununla bağlı işlər aparır, aparmalıdır. Çünki qurumun məqsədi, fəaliyyəti bundan ibarətdir əsasən. Amma yəni bu günlərin bəzi insanların həbs edilərək qəhrəman obrazında təqdim edilməsinin tərəfdarı deyiləm. Yaxud da həqiqətən o insanların ümumiyyətlə dövlətə xəyanət anlayışı varsa, bu heç bir zaman bağışlanan bir tərəfi yoxdur. Yəni, bu günlərim əgər dövlətimizə xəyanət varsa, bunun nə olur olsun, heç bir zaman, heç bir şəkildə, heç vaxt, heç kim haqq qazandıra bilməz, bəraət verə bilməz bu məsələdə. Amma faktiki olaraq mən bu günlərim həqiqətən istəyirəm ki, bu məsələlər şəffaf keçirilsin. Yəni, ortalığa da qeyd edilsin ki, buradakı dövlətə qarşı olan xəyanət nədən ibarətdir? Yəqin ki, yəni, hazırda istintaq işləri aparılır, yəqin ki, məhkəmə məsələsindən bu məsələlər gündəmə çıxacaq. Amma bu məsələlər sadəcə bir tərəfli deyil. Yəni, mən həmişə deyirəm ki, bu məsələləri bu günlərim deyək ki, birini həbs eləməklə digərləri kənarda davam eləməyəcəklərmi işlərini? Davam elətdirə bilərlər. Ona görə də biz düzgün dini maarifləndirmə iş aparmalıyıq. İnsanlarımıza həqiqətən verə bilmədiyimiz nədir ki, bu insanlar Azərbaycan dövlətində deyil, öz dini rəhbərini, öz dinlə bağlı məsələlərini ölkədən kənarda, İranda, İraqda, Səudiyyə Ərəbistanda və s. başqa yerlərdə axtarır. Məsələ nədir? Yəni, bunu düşünməliyik ki, biz öz gənclərimizi, öz vətəndaşlarımızı, kənardan gələn həmin o zərərli dini təməllərdən hansı formada qoruyaq? Bunun üçün hansı addımlar ataq? Bu günlərim deyək ki, İran məsələsi qabarıq şəkildə biruzə verdiyinə görə bu addımlar atılırsa, bu yanlış bir addımdır. Amma xeyr, sabahların bu məsələlər həll olunandan sonra biz də sakitləşib, yenə də sabahların hər hansı bir məsələdə məsələ gündəmə gələndən sonra söz deyəcəksə, bu doğru yanaşma deyil. Ona görə də mən həmişə tərəfdarıyam ki, bu məsələlərlə bağlı konkret olaraq addımlar atılmalıdır. Bu məsələlərlə bağlı olaraq dövlət dini qurumlarda 204 dövlət komitəsi və yaxud da onun nəzdində fəaliyyət göstərən Azərbaycan İlahiyyat İnstitutu və yaxud da təbliğ fondu və s. ilə bircə iş aparılmalıdır. Maarifləndirmə işini düzgün qurmalıdır. Amma təəssüflər olsun ki, bunun şahidi ola bilmirik. Sadəcə yeni deyil. Məsələn, xatırlayırsınızsa, Qafqaz Müslümanları İdarəsindən bir sektor müdürü də illər öncə dövlətə xəyanətdə ittiham edilərək həbs edilmişdi. Həmin şəxs bilirsiniz ki, eyni zamanda ANS-də veriliş də aparırdı. Bundan başqa deyək ki, həmin insan jurnalda, ANS-in nəşr elədiyi jurnalda naşir olaraq da öz fəaliyyətini davam elətdirirdi.
Yəni ona görə deyirəm ki, yəni bu cür məsələlərdə diqqətli olmaq lazımdır. Yəni bu insanların nəyə görə bu addımı atdıqları o təhlil edilməlidir. Analizi düzgün qurulmalıdır. Və bunun üzərində ciddi mənada yəni bir psixoloqlar və yaxud da ilahiyyatçılar müəyyən iş apararaq bunun əsasını ortaya çıxarmaq lazımdır. Onu biləndən sonra bəli, düzgün sistemli bir şəkildə tədris, təbliğ, marifləndirmə işini qurmaq mümkündür. Eşot bəy, bilirsiniz ki, bu günlərdə tanınmış ilahiyyatçı Hacı İlqar İbrahimoğlu da DTX tərəfindən saxlanıldı və sonradan sərbəst buraxıldı. Onun sizcə saxlanılması üçün bir şübhəli məqamlar var mı? Yəni, faktiki olaraq bunu mən cavab verməyim mümkün deyil. Çünki bu məsələ ilə bağlı onu saxlayan qurum açıqlama verməlidir. Amma onlardan da indiyə qədər belə bir açıqlama gəlmədiyinə görə tutarlı bir şey deməyimiz mümkün deyil. Faktiki olaraq sadəcə həmin şəxsin İranda təhsil aldığını, sonra məsələn İranın dini liderinə həmişə dini rəhbər olaraq təqdim elədiyini müsahibələrindən, çıxışlarından görmüşük. Yəni başqa bir formada bundan bağlı bir problem varmı və yaxud da dövlətə qarşı hər hansısa bir addımlar atılıbmı və yaxud da həmin şəxslərlə hər hansısa bir şəkildə əlaqəsi olubmu, Ocaq Necatla hər hansısa bir əməkdaşlığı mümkündürmü? Bu kimi məsələlərə yenə deyirəm, onu saxlayan, daha sonra sərbəst buraxan qurum açıqlama verməlidir. Biz sadəcə olaraq kənardan bunları görürük, oxuyuruq, mütaliə edirik və öz fikirlərimizi paylaşırıq və s. Eşad bəy, mətbuatda dərc olunan məlumata görə 1993-cü ildən Azərbaycanda fəaliyyət göstərən İran Mədəniyyət Mərkəzi və Xomeyni İmdad Komitəsi mədəniyyət ocaqlarına, təhsil müəssisələrinə, qaçqın və köçkünlərə, eyni zamanda ailə qurmaq istəyən imkansız gənclərə, tibbi yardıma ehtiyac olanlara kömək etdiyi deyilirdi. Ancaq məlumata görə bunların hamısına yox, seçilmiş müəyyən şəxslərə həmin bu Mədəniyyət Mərkəzi İmdad Komitəsi tərəfindən yardımlar olunub və bu da xüsusi maraqlar əsasında seçilib bu insanlar. Sizcə bu məlumatın bir əsası var mı? Təbii ki, bu məlumatın əsası mütləqdir. Nəyə görə? Çünki faktiki olaraq o insanlar yardım edərkən birinci növbədə özünkü olaraq qəbul elədikləri və yaxud da o cürə təqdim edilən insanlara yardımlar edirlər. Nəyə görə? Çünki onlar fikirləşirlər ki, əgər həqiqətən müəyyən bir xums, zəkat pulları yığılırsa, həmin o vəsaitlər yardım adı ilə onlara sabahların qarşı gələcək insanlara deyil, tam əksinə onların ideologiyasını, onların dini, dünya görüşünü başqalarına çatdıracaq, təbliğ eləyəcək, onların sayını artıracaq, onlara sabahların eyni şəkildə kums verə biləcək, insanların yetişdirilməsinə ayrılırlar və bununla bağlı işlər görürlər. Sadəcə bu məsələlər də deyil, mən sizə başqa bir tərəfini də deyim. İranda oxuyub gəlmiş bəzi insanlar var. Faktiki olaraq görürsünüz ki, heç bir işin işdən tutmayıbdılar, heç bir yerdə çalışmırlar. Heç yerdən, deyək ki, faktiki olaraq rəsmi şəkildə bir maliyyə almırlar. Məsələn, bu insanlara da onlar təbliğat apardıqlarına görə oradan müəyyən bir vəsait ayrılır. Yəni, bu gizli bir məsələ deyil, bunu hamısı bilir. Hətta onların həyat yoldaşları da bu məsələyə qadınlar arasında iş apardıqlarına görə onlara da bu məsələlər şamil edilir. Ona görə də bu məsələlər bir mənalıdır. Bu sadəcə həmin o imdad təşkilatına və yaxud da onlara aid olan bir məsələ deyil. Ümumiyyətlə, dünyada, məsələn, fikir versək, görərik ki, böyük bir müxtəlif misionerlik fəaliyyəti ilə məşğul olan qurumların hər biri bunu həyata keçirirlər. Yəni, iki cürə bunu həyata keçirirlər. Həm özündən olanlara bunu istəyirlər ki, onları sıxıntıda, çətin vəziyyətdə qalmasın, onların bu dərdlərinə dərman olsunlar. Digər tərəfdən də başqalarının öz tərəflərinə çəkilməsi məqsədi ilə həmin vəsaitlərdən istifadə edirlər. Məlumatda bu da qeyd olunur ki, mətbuatda gedən məlumatda İrana xidmət müqabilində Hüseyniyyə mərkəzində 250 nəfərə 100 min manat aralığında yardımlar olunub. Eyni zamanda Ocaq Necatın göstərişi ilə İran Molla Rejimini açıq təbliğ etmək üçün 381 nəfərə hər ay 100-150 manat civarında pul verilib.
Sizin de sözlerinizden görünür ki bu deyilenler hakikattir. Yani bu təzə bir mesele değil. Daha önceleri de bununla bağlı xüsusi olarak mətbuata da bir ara çıkmıştı. Həm o komite faktik olarak müəyyən formalarda bəzi jurnalistler için de bu vəsait ayırmışdılar. Bəzi saytlar için de müəyyən vəsait ayırırdılar. Çünkü onların tribunalara ehtiyacı var idi. Onların müəyyən bir məsələləri insanlara çatdırması için mərkəzlərlə fəaliyyət göstərdiklərini bilirdik. Hətta mən sizə başqa bir tərəfini deyim. Məsələn, bilirsiniz ki, Çin Xalq Respublikasının özü dünyanın müxtəlif ölkələrində, müxtəlif universitetlərdə mərkəzlər, məsələn, Konfüsius mərkəzləri açırlar, fəaliyyət göstərirlər və onları dövlət öz vəsaiti hesabına maliyyələşdirir. Bununla yanaşı, məsələn, İranın buradakı mədəniyyət mərkəzdə, bizim bəzi universitetlərdə İranla bağlı belə bir mərkəzlərin qurulduğunu şəxsən özüm şahid olmuşam. Rəsmi şəkildə də fəaliyyət göstəribdilər və ona görə də öz onlara zidd olan məsələlərdə diplomatik bir üslubda onları oradan uzaqlaşdıraraq özlərinin bildikləri insanları yerləşdirib öz təbliğatlarına davam elətdiribdilər. Maraqlıdır. Bu halda bu təbliğatı aparmağa İrana niyə imkan verirlər ki, ölkəmizdə bu cür Azərbaycanın əleyhinə təbliğat yaratsınlar, qursunlar? Bilirsiniz necədir? Bu məsələ ilə bağlı faktik olaraq onu həmin o dövlət qurumlarına, həmin o məmurlara ünvanlamaq lazımdır bu sualı. İkinci tərəfdən də bir şey nəzər almaq lazımdır ki, həqiqətən həmin o məmurların özləri bundan xəbərləri varmı? Və yaxud da nə qədər bu məsələdən xəbərdardırlar. Yaxud da ki, onlar bu məsələnin hər hansısa bir, deyək ki, məsələn Hüseyniyə məscidi, deyək ki, fəaliyyət göstərəndə oranın dini mərkəzin və yaxud da belə deyim daha doğrusu, səfirliyinin əməkdaşlarının ibadət etməsi üçün nəzərdə tutulduğu qeyd olunubdur. Yəni sadəcə o deyil, əvvəllər də eyni məsələ ilə bağlı, məsələn deyək ki, Türkiyə səfirliyinin şəhidlik məscidi də o kimi təqdim olunurdu ki, həmin oradakı insanlar da, məsələn Türkiyədə Azərbaycana gəlib fəaliyyət göstərən insanlar ibadətlərini eləmək üçün həmin yerlərə müraciət edirdilər, həmin yerlərdə öz ibadətlərini yerinə yetirirdilər. Bu cürə təqdim olunurdu. Məsələn, həmin o İranın mərkəzində də sabahlarım Azərbaycanlılar gəldiyi zaman onlar da deyə bilərdilər ki, biz onları necə qovalayaq mı və s. Yaxud da mərkəzlərdə fəaliyyət göstərdikləri zaman həmin o mərkəzdə onların özlərinin, məsələn, rəsmi olaraq müraciət edirlər, rəsmi olaraq bu işi görürlər. Onun görə də sabahların bunlara qarşı hər hansısa bir şəkildə heç kimə heç nə deyə bilmir. Amma faktik olaraq bilinsə ki, bəli onlar özləri hansı işlərdən məşğuldular. Faktik olaraq burada özlərinə xeyir verə biləcək, onların təbliğatı ilə məşğul olacaq. Sabah da onlara hər hansı bir formada agentura şəbəkəsi qura biləcək məsələlərlə məşğul olurlarsa, bəli bununla bağlı da vaxtı ilə Milli Təhlükəsizlik Nazirliyi, indi isə Dövlət Təhlükəsizlik Xidməti məşğul olur və yaxud da olmalıdır. Bunu əsas almaq lazımdır. Amma onlar da fəaliyyətlərini o qədər fərqli bir şəkildə həyata keçirirlər ki, bilirlər ki, məsələn, Azərbaycanlı olmayan hər hansısa bir vətəndaşın gəlib ölkədə dini təbliğatla məşğul olması rəsmi olaraq qadağandır. Ona görə də bunlar Azərbaycanda yetişdirdikləri, cücərtdikləri həmin o insanların vasitəsi ilə və yaxud da İranda okuyub gələn insanların vasitəsi ilə bunu həyata keçirirlər. Onlar da Azərbaycan vətəndaşları olduğuna görə heç kim gözün üstündə qaşım var deyən olmayıb bu günə qədər. Elşad bəy, mətbuatda digər bir məlumatda qeyd olunur ki, Ocaq Necata yüksək etimaddan istifadə edib, o Azərbaycan cəmiyyətində pozuluq fəaliyyəti ilə məşğul olub. Eyni zamanda burada Hüseyinçilər Hərəkatı, İslam Partiyası, Müsəlman Birliyi Hərəkatı, Cəfər Qrupunun adları çəkilir ki, bu təşkilatlara stimul verib, onlara maliyyə dəstəyi veriblər. Azərbaycanın əleyhinə hərəkətlər, tədbirlər, çağırışlar görüblər. Bu halda bu sözü gedən təşkilatların fəaliyyətlərinin dayandırılması lazımdır mı sizcə? Yenə deyirəm, bilirsiniz, burada konkret olaraq əgər elə bir iddialar varsa, bu iddialar da əgər əsaslandırılıbsa, bundan bağlı müəyyən qurumlar fəaliyyət göstərirlər ki, onlar məsuliyyət daşıyır, onunla bağlı açıqlamanı da onlar verməlidirlər. Amma hər hansısa bir qurumun bağlanması və yaxud da qapadılması bir çarədirmi? Bu əlacdırmı? Yəni, bunu elədiyimiz zaman hər bir məsələ öz həllini tapacaqmı? Məsələn, mən qapadılmağa, məsələn, kitabın qadağan edilməsinə və yaxud da hər hansısa bir şeyin ləğv edilməsinə deyil,
Mən həmişə fikirləşirəm ki, alternativ olaraq başqa variantlar təqdim etmək mümkündür. Həmin o alternativlər vasitəsilə, həmin o digər qurumların fəaliyyətini kölgədə qoymaq əsas daha doğru deyilmi? Yəni onların etdikləri yanlışları bu şəkildə biruzə ortaya çıxarmaq ən gözəl bir variant deyilmi? Mən bunun tərəfdarıyım. Yəni, yoxsa o təşkilatların üzrəm islah olunması da mümkündür ki, onlar... Təbii ki, yəni təşkilatlar varsa, faktiki olaraq həmin o təşkilatlar hansı işlərlə məşğuldular və yaxud da bu günlər onların fəaliyyəti nələrdən ibarətdir, gördüyü işlər nədir, bunlar şəffaf olaraq bunu həyata keçirirlərmi, yoxsa qapalı bunların başqa bir gündəliyi mi var? Bunu araşdırmaq lazımdır, tədqiq eləmək lazımdır. Yoxsa bu gün bunu qapadım, sabah başqa adla yenə də fəaliyyət göstəriləcək. Bu çarə olmaz axı heç bir zaman. Ümumiyyətlə, necə düşünürsünüz? İranın anti-Azərbaycan təbliğatının qarşısını bu yolla almaq istəyir bizim hökumət. Ancaq İran başqa metodlardan istifadə edib yenidən Azərbaycanın içərilərinə belə deyək, soxula bilərmi ki, bu şəkildə? Yəni, bilirsiniz nətərdir? Həmişə bir məsələni nəzərə almaq lazımdır. Məsələn, fikirləşək ki, qədim Çin necə yaşadı 4000 il, məsələn, günümüzə necə gəldi çıxdı və yaxud da qədim Misir 3000 il hakimiyyətini necə qorudu və necə davam elətdirdi öz mövcudluğunu. Yəni baxırıq ki, bunların arxasında həmişə bir mifologiya var, bir mif var. Yəni bir həmin o ideologiyanı düzgün şəkildə insanlara, yəni özlərinə istədiyi şəkildə təqdim edib qəbul elətdirmə var. Yəni bu günlərimdə siz İranın bu cürə məsələlərini hər nə qədər, hər hansısa bir formada qadağan eləsəniz də, bilmək lazımdır ki, bu qadağa bir çarə deyil. Nədir? Onların ideologiyası. Onların ideologiyası nədir? Bu günlərin din faktorudur. Din faktorunu çünki elə bir şəkildə onlar təqdim edirlər ki, faktiki olaraq onlar 1979-cu ildə qurulmuş İran İslam Respublikasının əsasını təşkil edir. Çünki din motivinə istifadə edərək bu günləri insanları həm öz ölkələrində, həm də ölkələrindən kənardakı insanları məzhəb adı altında özlərinə, məsələn, saxlaya bilirlər, özlərini mənsub eləyə bilirlər, özlərini o şəkildə sevdirə bilirlər. Onun görə mən deyirəm ki, alternativ olaraq düşünülməli olan məsələ nədir? Yəni, bu insanlara həqiqətən özlərini eyni məzhəbdən görən insanlara haqqı, həqiqəti çatdırmaq. Bildirmək lazımdır ki, bəli, bu günlərim sənin məzhəb olaraq bildiyin məsələ İranın sənə təqdim elədiyi din anlayışı deyil. Din anlayışı Qurandır. Quranda isə Allah belə buyurur. Sənin isə təqdim edilənlər sadəcə olaraq İranın dini rəhbəri və yaxud da oradakı hər hansısa bir ayətullah, ayətullahul üzmalar, hər hansısa bir hüccətül İslamların bizə sırdıqları dindir. Onların bu günlərin siyasi hakimiyyətinə əsas təşkil edilən sütunlardır. Bunlar Allahın göndərdiyi din deyil. O, halbuki Allah'a öyrədilən bir dindir. Allahın adından uydurulan dindir. Allahın adından danışılan dindir. Allahın adından insanlara sırılan dindir. Yəni bunu düzgün təhlil eləmək lazımdır. Bunu elədiyimiz zaman, insanların gözünü açdığımız zaman, həqiqətən o zaman onların ideologiyasına qarşı düzgün bir alternativ təqdim eləmiş olacaq. Bizim bu insanların gözünü açmaq üçün sizin təbirinizcə desək, yüksək savadlı ilahiyyatçılarımız kifayət qədər var mı? Xeyr, təəssüflər olsun ki, yoxdur. Niyə? Çünki mövcud olan ilahiyyatçılara fikir verin. Ya mütləq hər hansısa bir, deyək ki, İranda, Səudiyyə Ərəbistanda, Türkiyədə oxuyub gəlmiş insanlardır. Özümüzdə yetişən insanlar da indi onların vasitəsi ilə yetişən ilahiyyatçılar olurlar. Birinci növbədə buradan gözümüzü açmaq lazımdır ki, bu insanlar həqiqətən öz dövlətinə, vətəninə, millətinə, xalqına nə qədər bağlıdırlar. Bu insanlar həqiqətən öz dövləti üçün mü çalışırlar, yoxsa həmin o tədrisi gördükləri ölkələrin orada öyrəndikləri, gənclikləri, yetişkinlik dövründə orada aşılanan məsələləri mi bizim insanlara aşılamağa çalışırlar, ora təqdim eləməyə çalışırlar. Bunu əsas almaq lazımdır. Ona görə də birinci növbədə bununla bağlı konkret olaraq Qafqaz Müsəlmanları İdarəsinin gördüyü heç bir iş yoxdur. Gördüyü iş tamamilə bu günlərim həqiqətən molla anlayışı ilə İranın təqdim elədiyi din anlayışını gətirib bizə təqdim eləməkdən ibarətdir. Bu günlərim orada olan həmin o din xadimləri də təəssüflər olsun ki, yenə deyirəm,
eyni məsələni fərqli bir formada həyata keçirlər. Siz özünüz düşünün ki, həmin qurumun idarənin sədri özünün mərci təqlidi olaraq İranın dini liderini gördüyünü öz müsahibəsində qeyd edir, açıq-açıq bildirir. Yəni siz oradakı həmin o axıntılardan başqa nə gözləyəcəksiniz? Onlar öz rəhbərlərinə qarşı fərqli bir fikir söyləyə bilirlərmi? Bununla bağlı hər hansısa bir sosial şəbəkələrdə və yaxud da hər hansısa bir çıxışlarda buna şahid olmuşsunuzmu? Xeyr. Və yaxud da Səudi Ərəbistanından gələnlər. Onlar nə edirlər? Onlar da məsələn sələflik formasında din adı altında bunu təqdim edirlər. Təqdim elədikləri də faktiki olaraq nədir? Onlar da Səudi Ərəbistanının rəsmi məzhəbi olan Həmbəli məzhəbini insanlara təqdim elədiklərini, onu aşıladıqlarına şahid olur. Türkiyədən gələnlər də müxtəlif qruplara bölünür. Onların içində də təriqətçilər var, müxtəlif məzhəbçilər var. Ona görə deyirəm ki, bu məsələlər düzgün analiz eləmək lazımdır. Faktiki olaraq Türkiyədən gələnlər özlərini Hənəfi məzhəbinin mənsubu bilirlər. Eyni məsələni gələn götürə Əfqanistanla. Bu günlərim Əfqanistanda hakimiyyətə yiyələnən insanlar Hənəfi məzhəbinin mənsubudur. Yəni bu günlərim onlar dinindən dönənin öldürülməsinə bağlı etiraz edirlərmi? Xeyr, niyə? Çünki onların məzhəblərində bu var. Namaz qılanın hökmü ilə bağlı nəsə deyirlər mi? Xeyr, çünki onların məzhəbində var. Bir zinə eləyənin daşqalaq edilməsi ilə bağlı nəsə deyirlər mi? Xeyr, çünki məzhəblərində var və s. və ilaxır. Bunları çox sayda artıra bilərik. Ona görə də mən deyirəm ki, bəli, Azərbaycan özü Qurana əsaslanan bir modelin üzərində işləməli, bununla bağlı bir siyasi iradə olmalı və bununla bağlı xüsusi bir həqiqətən geniş müzakirələrin nəticəsində gözəl bir nəticə əldə eləmiyorlar. Amma yox, biz sadəcə olaraq müəyyən məsələləri kimlərinsə ixtiyarına verməklə, hansısa ilahiyyatçıları dövlət məmuru eləməklə, həmin o məmurların sözlərini də sabahlarım xoşumuza gəlsin deyə əl çalmaqla bir nəticəyə əldə eləyə bilməyəcək. Bu sadəcə uzun müddət davam edib gedəsi bir məsələdir. Ona görə də deyirəm ki, bu məsələdə həqiqətən Azərbaycan modeli anlayışı hansı formada olmalıdır, necə həyata keçirilməlidir, necə müzakirələr aparılmalıdır, kimlər iştirak eləməlidir, bununla bağlı hansı işlər görülməlidir. Bunlar çox geniş bir müzakirələrin, fikir alış-verişinin nəticəsində ortaya çıxa biləcək məsələlərdir. Elşad bəy, Qafqaz Müsəlmanları İdarəsinin adını çəkdiniz, onun heç bir... belə desək, əhəmiyyətsiz bir qurum kimi qeyd edirsiniz. Faktiki olaraq belə ilə bağlı. Elə sizin kimi sosial şəbəkədə də bəzi insanlar qeyd edirlər ki, Qafqaz Müsəlmanları İdarəsi ləğv olunmalıdır. Sizin fikrinizcə sözü gedən idarənin ləğv olunmasına ehtiyac var mı? Bu sözü mən tək birinci dəfə deyil, çox uzun illərdir deyirəm, mətbuatda da yazmışam, gündəmə də gətirmişəm. Faktiki olaraq bizdə bilirsiniz ki, müəyyən qurumlar bəzən şəxslərlə əlaqələndirilir. Həmin o qurumda bu günləri, məsələn, adına hərdən qədər Qafqaz Müsəlmanları İdarəsi desək də, nə qədər Qafqazla əlaqəlidir. Azərbaycanda faktiki olaraq ən böyük qeyri-hökumət təşkilatıdır. Həmin o qurum dini qurumlarla iş üzrə dövlət komitəsi təsis ediləndə də birinci deyil, artıq 30 neçənci olaraq qeydiyyatdan keçmişdi. Nizamnamələrində dəfələrlə dəyişikliklər edildi. Amma daha sonra həmin o qurumda dövlət komitəsində dəyişikliyi olandan sonra, Hidayət Orucov başa gələndən sonra təzdən bütün o qeydiyyatdan keçmiş dini icmalar ləğv edildi, təşkil qeydiyyat alındı. Həmin vaxtı qeydiyyat alınarkən adı çəkilən qurum birinci olaraq qeydiyyat alındı və mərkəz olaraq təqdim edilir. Yəni bu qurumun fəaliyyəti nədən ibarətdir? Faktiki olaraq bunlar müsəlmanlar üçün nəsə iş görürlərmi? Məsələn, indiyə qədər elədikləri bir dənə hər hansısa bir təbliğat metodu olaraq kitabları var idimi? Təsəvvür edin, sədrləri ilə bağlı yazılan kitabların sayı dinlə bağlı yazılan kitabların sayından qat-qat çoxdur. Ondan başqa bu günlərim onlar mollalarla bağlı iş görməkdən başqa nə iş görürlər? Gördükləri mollalar da nədir? Molla təyin eləmək. Molla təyin eləyəndə də nə edirlər? Molla təyin eləməyə də pulla, rüşvətlə mi eləyirlər? Onu mən deyəm mənə. Çünki onu ancaq öz daxillərində bilə bilərlər. Çünki bu bir ittiham olar. Yəni mən bunu bir pafoslu çıxış kimi gündəmə gətirsəm belə buna altını doldura bilmədiyimə görə, bilməyəcəyimə görə bu əsassız bir fikir olar. Sadəcə qulaqdan dolma bir yanaşma olar.
Mənim əslində məqsədim odur ki, yəni bu qurum həqiqətən düzgün şəkildə dini insanlara çatdırsaydı, təbliğat aparsaydı, faktiki olaraq məsələn mənim kitabımın qadağan edilməsi ilə bağlı dövlət komitəsi ilə dırnaqarası əməkdaşlıq eləməsəydi, yəni belə şeyləri tam əksinə insanların gözü qarşısında bir debat şəklində, fərqli bir formada təqdim eləsəydi, daha gözəl olardı. Təsəvvürün bu qurumun indiyə kimi bir dənə nə o yığılan ianələrdən bağlı şəffaf olaraq bir hesabatı var, nə bu qurumun indiyə qədər açdıqları yeni deyəsən bir dənə YouTube kanalı açırlar, orada da yenə mollaları sanki danışdırırlar, bundan ibarət olur. Yəni bilirsiniz necədir, keçmişin arxaik qəlibidir, elə bil bunu zorla gətirmişsiniz günümüzə qədər, indi də sadəcə üzərini mallamaqla, üzərini düzəltməklə çalışırsınız ki bunu saxlayasınız. Yəni mən inanıram ki, müəyyən bir vaxtdan sonra bu qurumda müxtəlif adla hansısa quruma və yaxud da dövlət komitəsinə və yaxud da dövlət komitəsinin tərkibindəki hər hansısa bir fondla əlaqələndirilərək birləşdiriləcək, yəni adını ləğv eləmək qoymayacaqlar, o cürə də davam edəcək. Çünki dövlət komitəsinin nizamnaməsində biraz fərqlidir ki, onlar dini işlərlə məşğul ola bilməzlər. Onlar güya dini icmalarla, dini qurumlarla iş görürlər, amma bunlar da nə qədər bir-birindən ayrıdır, nə qədər bir-birinin içindədir, bu da ayrı bir məsələnin müzakirəsidir. Bu Qafqaz Müsəlmanları İdarəsi dedikən böyük qeytidir. Belə çıxır ki, onların dövlət büdcəsindən maliyyə vəsaiti ayrılmır. Xeyr, rəsmi olaraq, rəsmi olaraq elədir, amma faktiki olaraq, məsələn, dəfələrlə olub ki, prezidentin ehtiyat fondundan həm o məscidlərin bərpası, təmiri üçün, məsələn, bir dəfə yadımdadır, dollar 0.78 olduğu vaxtlarda idi məzənnə. Həmin vaxtda 30 milyon manat bir ayrılmışdı, 3 milyon manat bir ayrılmışdı. Hər illərim yenə də dövlət komitəsinə hal-hazırda da müəyyən vəsaitlər ayrılır. O vəsaitlər ayrıldığı zaman ən böyük payı təbii ki, bu quruma gedir. Bu şəkildədir. Yəni onların rəsmi olaraq dövlətdə, protokolda heç bir yeri yoxdur. Bu nəzirlər hara gedir, nəzir qutularına yığılan pullar, onunla bağlı dediniz hesabat yoxdur. Xeyr, heç bir hesabatları da yoxdur. Çünki bu günlərin Vergilər Nazirliyi də o iyanə olduğuna görə bu məsələyə müdaxilə edə bilmirlər. Sizin fikrinizcə çox böyük iyanələr yığıla bilər? Yəni mən öz fikrimi qoyum bir kənara. Faktiki olaraq mən sizə bir rəqəm deyəcəm. Sadəcə o vaxtı Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin ilk sədri Profesor Rafiq Əliyev özü bir açıqlama vermişdi, televiziyada vermişdi bu açıqlamanı. Həmin o açıqlamadan sonra da həmin dövrdə jurnalist olan, ANES-in jurnalisti Qəndirə Paşayeva da mikrofonu əlindən götürüb Bibi Heybət məscidinin ətrafında nəzir atanlardan bir müsahibə reportaj almışdı. Aydın olurdu ki, həqiqətən, faktiki olaraq, təkcə Bibi Heybət məscidinə, Rafiq Əliyevin dediyinə görə deyirəm, 10 illər öncə olan bir cümlədir bu, ifadədir. Bəlkə də internetdə ya da hər hansısa bir kanalın arxivində qalır bu. Qeyd edirdi ki, sadəcə Bibi Heybət məscidinə və onun ətrafında insanların atdıqları nəzirlər aylıq olaraq 400 min manatdan çoxdur. Yəni qalanını siz özünüzdür. Hələ digər nə qədər elə məhcidlər məsələn, var. Məsələn, Mir Mövsüm Ağa olaraq bilinən həmin yerdən olanlar, Gəncədəki, məsələn deyək ki, İmamzadə olaraq bilinən yer və digərlərini sadalamaq olar. Sonra, məsələn, hətta bu Şabran yolunun üzərindəki 5 parmaq piri deyilən yer və s. Bunları sadalamaq mümkündür. Yəni, reallıqları da insanlar özləri də bilir. Yəni, insanın həqiqətən cəmiyyətin gözü tərəzidir. Bunu sadəcə olaraq dilə gətirmirlər və yaxud da gətirə bilmirlər nədənsə. Çox sağ olun, Elşad bəy. Təşəkkür edirəm, buyurun, Şəmal.